Salam, hər vaxtınız xeyir olsun. Bugünkü pasiyentimiz Xəzər TV-də olan təsir dairəsi verilişindən bizə müraciət etmişdir. Həmin xəstəmizdə bel nahiyəsində olan ağrılar, radikula işalqiya diaqnozu dəqiqləşdirilmişdir. Həmçinin əlavə olaraq diz nahiyəsində olan osteoporoz diaqnozu digər klinikalarda dəqiqləşdiyinə görə mənə müraciət olunmuşdur. Bugün sonuncu seansımızdır, 5-ci dəfədir artıq gəlir. Nəsimin filialında pasiyentimiz təmənnasız olaraq müayinə və müalicə olundu. Vəziyyəti hal-hazırda qənaət bəxşidir. Mən Xəzər TV-yə baxırdım. Lalə Azərtaşın verilişində məftun doktoru gördüm. Ora müraciət elədim, sağ olsunlar, məni qəbul elədilər. Məni yönəltdilər məftun doktora. Uje 5-ci seansımdır. Özümü yaxşı hiss eləyirəm. Mən 4 il idi yorğan döşəkdən dura bilmirdim. Məftun bəylə Lalə xanımdan çox razıyam. Məni təmənnasız yerimdən qalxızdılar. Şükür Allaha, sərbəst gəzirəm. Nə qədər ömrüm var, mən onlara duaçıyam.